Hər vaxtınız xeyir olsun. Əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Dəyərli dostlar, qardaşlar, bugünə olan birinci videomuzu çəkirik. Çəkilişimiz həyətimizdədir. Bugün də həyətimizdə bu ilin 2024-cü ilin ilk qurbanını kəsəcəyik. Belə ki, kanalımıza 5 ildən artıq müddətdir maddi yardımlar edən Şəmkir sakini Hikmət qardaşımızın adından Allah yolunda qardaşımız qurban deyib və bugün biz inşallah qismət olsa qurbanımızı kəsəcəyik. Videomuzu son ana qədər izləyin, görülən işlərimizi və kəsilən qurbanımız hansı ailələrə əti veriləcək, görün, şahidi olun. Allah qəbul etsin inşallah. Allah qəbul etsin. Arkadaşlarım var öyle. Ha, hoş gelmiş sana. Sağ ol, sağ ol kadınım, sağ ol. Hörmətli izləyicilər, əzizlərim, dəyərli qardaşlarımız, gördüyünüz təsərrüfat işçiləridir. Bu şaxtalı, soyuq havada min bir əziyyətlə, zulümlə evlərinə 5 manat çörək pulu qazananlardır. Bugün bunları dəvət etmişik ki, kəsilən qurbanımızı məhz bu insanlara verək ki, bunların evində qazanları qaynasın. Həqiqətən adam baxır, ürəyi xarab olur. Adamın qanı ağlayır. Belə insanlarımız bu yaşlarında zulüm çəkirlər, əziyyət çəkirlər. Elə əsl ofsanat, əsl sabah da budur. Hoş gəlmisiniz hər biriniz. Sağ olun. Sağ olun. Ayaqlarınız var olsun. Bugün sizləri bura dəvət etməkdə məqsədimiz Şəmkir sakini Hikmət qardaşımız Allah yolunda qurban kəsir. Məhz kəsilən qurbanı sizlərə pay etməkdir məqsədimiz. Allah qazancını artıq eləsin. Allah onu qorusun. Həm o ki bizləri yada salır, Allah da onu özü gözə görünməz. Allah urzasını bol eləsin, onu da kölgəsi biz kasıflara köməyə çatsın. Bizə kömək durur, Allah da ona kömək dursun. O Rəbbim gözə görünməz Allah. Allah köməyində dursun Hikmət qardaşımız. Allah balasını saxlasın. Allah başından tüksün. Təşəkkür edirəm. Təşəkkür edirəm. Allah razı olsun. Və bugün buyur qardaşım. Sağ olsun. Allah balasını xoşbaxt edəsin. Allah kömək olsun. Təşəkkür edirəm. Bugün əzizlərim, bax bu gözəl kəsilən tortumuz isə bizim xeyriyyəçi qardaşımız Ağcabədi sakini Elvin qardaşımızın bugün balası Elvina balamızın 3 yaşı tamam olur. Qardaşımızın balasının doğum günü münasibəti ilə məhz bu tortumuzu burada kəsir, məhz bu insanlarımıza, zəhməti xanalarımıza. Təşəkkür edirəm. Videomuzu əzizlərim bəyənin, videomuzu paylaşın ki, çəkilişimizi daha çox insanlarımız görsün. Allah qazaşlarım bol eləsin, qardaşım. Allah hoşçakalın. Amin. Allah başlarını versin, limitab eləsin. Canlarına can sağlığı versin. Amin, amin. Allah hoşçakalın. Bunlar adamlardan, pis adamlardan qovursun. Amin. Hamınız, elə hamınız, sənin özünə əziyyət çəkirsən, sənin özünə də Allah can sağlığı versin. Amin, amin. Ailənə, şuanına. Təşəkkür edin. Birini də deyib, gördü. Thank you.
Bu köhnə kamera var idi. Lap birinci də köhnə. Onun daşını da saxdım buna. Hə. Hə. Bunların daşları orijinal daşdı. Zariyyətdən saxlanmır. Hə. Kameranda çalışırsan lan. Kameranı özün tax zariyyətliyə. Belə bir qutarmadı bu. Daşı dəyişik salmamaqdan ötəri. Həmişə kameranı özündə qoy zariyyətliyə. İndi qutardı başqa şeydir. Amma gördün ki, nəsə imkan yeri var. Kameranı özündə qoy zariyyətliyə. Hə, əmi, Allah sizi qorusun. Allah canını sağ eləsin. Şaxtada, soyuqda, Allah çox çətiniz, əziyyət çəkirsiniz. Deyə, hələsi 300 göy yığırlar, 400 göy yığırlar, 3 qəpit. 10 manat ala bilmir. 10 manat ala bilmir, Allah 8 manat. Şaxta, marozda. Marozda. Bu səhər deyil, bəs dondurmaydı. Dəhşət, hə. Hə, altısını götürmüşdüm. İndi qeyf yığacaqlar. Qaydacaqlar. Qaydacaqlar, hə, yığacaqlar, 100%. Heç da. Kələm pula getmir, kələm yığan yox. Pula getmir deyin qalıbdı. Allah canını sağ eləsin, hamınızın. Amin. Dayaq yerləsin, hamınızın. Ha, mən nəsə qazanım? Çatıbsansın. Hə. Sağ ol. Allah xoşunuz olsun. Allah xoşunuz olsun. Allah razı olsun. Canınız sağ olsun. Diyenlerimiz saxlasın. Şəmkirli Hikmət qardaş tərəfdəndir. Allah can sağlığı arzulayırıq ona. Həməşə bax belə işlərdə iştirak eləsin. Səndən belə. Eyb yox qardaşım. Eyb yox qardaşım. Halalınız olsun. Niyə bir dənə olubdu bilmirəm. Halal xoş. Eyb yoxdur, olub bir dənə. Allah səni sağlasın. Olan şeydir, qardaşın arah durur. Anadan hamı da döftü, səndə bir dənə oldu. Heç bir fərqi yox. Nə isim? Tarıxıb qoyub tutunur. Heç bir fərqi yox. Halal xoş. Sağ olun, var olun. Karton birini qoyuram, biri Zeynəb alandı. Biri Zeynəb alandı. Halalınız. Buyurun analar, buyurun. Allah canına deyin. Halal xoşunuz olsun. Hörmətli izləyicilər, artıq biz paylarımızı pay etməyə başladıq. Paylarla bərabər çörək də verəcəyik. Allah qəbul eləsin. Verin, elə. Hər yerə bir dənə pay götürün. Allah qəbul eləsin. Sağ olun, şirin ağızla. Allah qəbul eləsin. Şirin ağızla, anam, şirin ağızla. Dünya çocuqsa həmişə rüzgünüzü versin Allah. Təşəkkür edirəm. Paya gələcək. Bugün sənin dişin ağrıyar eşlədində. Diş ağrıyan sən idi. Yox, niyə buradadır bu xala, deyil. Allah şəfanı versin, ay ana. Şəkərim, Allah qəbul eləsin. Sağ olun. Hörmətli izləyicilər, çəkilişimiz davam edir. Hal-hazırda Zeynəb bibinin həyətindəyik. Bugün bizlə Ramil balamız da gəlib. Əlaqə qardaşın oğlu. Xoş gəlmişsən, Ramil. Hörmətli izləyicilə salamlayıram. Hər vaxta xeyir olsun. Sağ sağ. Nənə bacı necəsiniz? Xoş gəldiniz. Allah sizdən razı olsun. Zəhmət olmasa maşınımızın yük yerində ərzaqlar, ət və tərəvəz məhsulu var. Bunun vəsaitini isə bizim əmimiz, Əmirxan əmimiz göndəribdir. Allah canını sağ olsun. 4000 rubl dəyərində yazdığınız kimi almışıq. Burada istifadə eləməyə inşallah. Götür nənə, onu götür.
Videomuzu beğenin, videomuzu paylaşın ki daha çok insanlar çəkilişimizdən xəbərdar olsun. Zeynep bəy, hər vaxtın xeyir. Hoş gəlmisən. Necəsiniz? Nə var, nə yox? Vətən xeyir. Ömrünüzə dua edirəm. Əmir xan əmir. Allah köməyinizdə olsun, ömrünüzü uzun eləsin. Allah canınıza dəyməsin, qadanalara. Allah razı olsun. Sizə mən nənəniz qurban. Təşəkkür edirəm. Əmir xan əmimiz 4000 rubl göndərmişdi. Bildiyimiz ki, Allah köməyində olsun. Zeynep bacımın ustalarına qənd, çay, nə bilim, lazım olanları alapar. Hə, ömrü uzun olsun. Təşəkkür edirəm, Allah razı olsun. Deməli, hörmətli izləyicilər, bu günlərim lider inşaatdan alıb gətirdiyimiz tikinti materiallarında var. Salih inşaatdan da tikinti materialları alıb gətirmişik. Hər birinə inşallah hesabatını verəcəyik və o biri evlərdə istifadə etdiyimiz bəzi materiallar, yəni bojqalarımız, əziz dostlar, həm su bojqalarımız, həm də ayaq altı kimi istifadə etdiyimiz bojqalar, ayaqaltılar və digər taxta materialları. Bax, bunların hər birini iki evimizdən yığıb götürüb gəlmişik. Videomuzu bəyənin, diklər də buradadır. Videomuzu paylaşın ki, daha çox insanlar bu kimi gözəl çəkilişlərimizdən xəbərdar olsunlar. Hə, salamu aleyküm. Aleyküm əsələm. Hə. Bir dənə bu el yunsanı. Nətərsən, nə var mı? Bir dənə bu el yunsanı, əziz dostlar. Salamlayağın, Elgin Elgündür. Sinan necəsən? Sağ ol, yaşayım, sağ ol. Elginin köməkçisidir, əziz dostlar. Və bizim mömin qardaşlarımız. İki qardaşdır, bir qardaş. Biri gəlib, biri də sabah gələcək. Allahın izni ilə. Adı nədir? Zahir. Zahir əmi ilə tanış olaq. Xoş gördük Zahir əmi. Allah sizdən razı olsun. Allah imanınızı həmişə kamil eyləsin. Namazınız qəbul olunsun. Çox sağ olun. Çox gözəl bir proyektdəsiniz siz. Allah adamlarla birgə. Bu gözəl işdə inşallah bugündən sonra siz də olarsınız. İnşallah. Özünüz də bilirsiniz, oxuyursunuz. Məylə dini mədrisələrdə olursunuz. Allah yolunda yardım etmək nə qədər gözəldir. Əməldir, sabahdır. Odur ki, xoş qatılmışsınız bizim bu böyük ailənin içərisinə. Çox sağ olun. Allah səndən razı olsun. Biz də izləyicilər salamlayırıq. Allah hamısının canı sağ eləsin, Allah hamısını var eləsin. Kim kömək edirsə bu ailəyə, Allah hamısının balasını sağ eləsin. Sən zan necə ailədir, amma düzündür nə? Əla. Deyin sən. Sən ol əla. Maniya xala yaxşıdır yoxsa? Yaxşı sən nə barədə? O məsələ. Hə, yox, pis yoxdur, ha. Ay sağ ol. Hər hansının öz yeri var. Hər hansının öz yeri. Ayda xalasını darıxmamsan? Ayda xala da, Ayda xaladır da. Ayda xala. Bu proyektdə 4 il buradayam. 4 ildə bir dənə Ayda xala çıxıb qabağımıza. Allah canını sağ eləsin. Onu da çox istəyirik. Allah razı olsun. Arif əfəndimi salamlayıram, Arif əfəndini. Arif əfəndini salamlayıram. Salam əfəndim. Necəsən, nə var nə? Sağ ol, sağ ol. Arif əfəndi, nə iş görürsən? Tarkaz bağlayırdım. Qəşəng, tək bağlısan? Hə. Hə, köməyin yoxdur da. Bələdiyyədən icazə görüşdün bələdiyyə ilə? Yox, keçmədim də. Niyə? Zeynəb bibi ilə getməliyəm də ora. Eləmi? Zeynəb bibi razılıq verin abi ki, mən. Hə, Zeynəb bibi. Bələdiyyə getməyə bir dənə. Səni verənə qurban olaram. Bir dənə elə bir icazə verməlidir, kağız verməlidir ki, bu sən burada iş görür. Kim üçün icazə alır? Yəni icra hakimiyyətindən deyilib ki, bir dənə bələdiyyədən kağız alınsın. Ki, mən məhəddər qalım ona ki, bu hökumət bunu mənə verib, mən də buna vermişəm. Gərək ona da icazə alır. Olsun da bibi, nə deyir? Heç nə olmalıdır. Bir daha hala icazəsi tikə bilmərsən. Düzdür, qadanalara. Hə, heç nə demirəm, ağrığım. Niyə getmirəm? Qanunlara hörmət eləyənlərik. Canla başdan gedəcəm. Ağrım. Allah ömür versin, Allah can sağlığı versin. Allah köməyiniz olsun. Hə, buranı, hə, xod da gəlsin. Xod da gəlsin, xod da gəlsin. Görək nə iş görmüşük. Əziz dostlar, videomuzu bəyənmirsiniz. Ha! Bax, məni incidirsiniz videomuzu bəyənməməklə. Bax, bugün alınan lider inşaatdan tikinti materialları, evimizin töv əzlərim, nə qədər alt tirləri var, hamısı bugün alınıbdır. Əzlərim, hamısı bugün alınıbdır və sürətli işə başlamışıq artıq, əziz dostlar, qardaşlar. Odunumuz, ocağımız, hər şey öz qaydasındadır.
Sinan necəsən qaqaş? Sağ olun, sağ olun, sağ olun, sağ olun. Saat duran zəng gəldi, danışdın. Danışan mədi ya, internet yox idi. Elə mi? Hə, hamı bəyənsin dostlar, hamı bəyənsin videomuzu. Burada da kifayət qədər. Odan ocağımız bu oldu əziz dostlar. Şüdükcən ocaqdan qalıyıb canlı yayımızı və çəkilişlərimizi aparacaq. İnşallah. Hamı, əzizlərim. Ay, kim durur bu əzizləsi o Elgin? Ne bu? Arif. Arif əfəndindir. Maşallah. Gəl, gəlim qaqa duruşmanı. Biz istəyirik. Ha? Biz istəyirik. Duruşmanı? Nə ilə bağlı? Biraz küçələri odun doğru. Qəşki, Arifin öz duruşmasıdır. Arif əfəndi, sənin özündə o. Oğul sən də oğul. Daha ehtiyacımız olmaz da, nə duruşmanı? Yox, yox, Zeynəb bibi. Allah sizə ömür versin, can sağlığı versin. Samavarımızı kodluyuruq. Zani, Zan, Zeynəb bibinin sumabarı daimi xodlaqdadır, əziz dostlarımız. Qızım da sizə qutlaşmaq lazımdır yoxsa? Qutaq? Allah ömür versin, deyil mi? 80 manat 100 cüzəyənin pulunu Kənan qardaş göndərib ki, o 100 dənəni... Onlara mənim canım qurban, ürəyim qurban. Allah onlara kömək dursun. Elə bil mənim arxam dayağım sizsiniz. Allah sizə ömür versin. Allah dərddən baladan qorusun sizi, qurban olaram. Sizə, hamınıza. Allah sizi sağ eləsin. Allah kömək olsun. Deyədə qoy, yüz cüzə saxlasın özünüzə. Lazım olacaq. Zeynəb bibiyə dedi, cüzə hələ çox lazım olacaq. Sorba çox lazım olacaq. Onlar gəlsinlər mənim qapıma, qapım hər şey lazım. Bunun ayrı dadı var, əziz dostlar. Bax, bu közlər, samavarın ayrı dadı var. Bu şaxtalı, soyuqlu havada samavar çayının özünün xüsusi bir dadı var. Bunu pitişdirə bilim, Arif düzəldi bunu. Arif əfəndi, görsən Zeynəb əfəndi, yavaş yavaş Arif əfəndi əlindən tuturmu? Bənə. Kişi Arif şeydir də. Özü maşallah, Arif əfəndi bacaraqlı adamdır. Yox, maşallah. Maşallah günün olsun. Maşallah, diri uşaqdır. Elə o. Maa, o birisindən bu yaxşıdır. Götürəmədin? Yox, götürüb sıxılmır. Ha, görürüm ki, gücün çatmırdı da. Gücün çatı, yox, sıxa bilmədim. Ha, bu uşaq kimdir? Bu mənim bacım oğludur, qardaşım oğludur. O gün bir növrə qazan oğlanı vardı, Əlaqı qağam. Əlaqı qağamın oğludur. Qaldı, bura, onları sənə. Onları qədər şomalaq bir dənə qəşə sərgəli yox yerə. Qaca o qıraqda tez. Gəlin, gəl o zaman bura nə çəkinlər. Qaqa, ursa, keçin bu tərəfə qədər. Yığ deyə bilərsən. Başlayaq. Başladıq yazıb başladıq. Yəzin başladıq. Başladıq özdə elə belə yox. Yazıb başladıq özdə elə belə yox. Elgin, elgin, elgin. Ha, yığ bura qaqa. Salpaşkı da dalmışsan, sən iş görmüşsən. Ayo, patinkadır. Bana gördüm o əysək kaptan var. Gördüm əyəğim donur səndə. Bu yaxşı. Şəkil elə deyə bax, aradan bizim hamımız. Həbib verib, Həbib. Həbib, Həbib, gözəl. Şəhid Toğrulun qardaşı. Allah qorusun. Salam efendim, yorum məsəm. Sağ ol, Ali Osman, qaqaşım. Çox sağ ol, Allah köməyiniz olsun. Çox sağ ol, efendim. Allah sizə dəyməsin, qaqaş. Çox sağ ol. Allah sənə dəyməsin, haydi. Çox sağ ol, atam. Allah çox çox xeyir versin yenə evindən, Arif əmi. Sağ ol, qada görün, Arif əmi. Başına dönəm, çox sağ ol, ay dedə. Qarqazı var isən də. Qada dönəm, qada görün. İkincini baxsan, Arif əmi? Yox, üçüncünü. Biri aparmışıq, xora. Budur, bu da üçüncüdür qada. Xahiş edən dostlar, canlı videomuzu bəyənin, dəstək alın ki, İnşallah bu kemimiz tez bir zamanda tikilib başa çatsın. Harun, şey o deyil əmi? Həqiqətən, Harun. Pay verilər də sağ olsun. Bəli, bəli. Allah onu verənində, maşın pulunu verənində Allah dadına yetsin. Allah onun köməyində dursun. Maşın pulunu verilər, sağ olsun. Bəli, bəli, qadın. Sən yaxşılıq bu deyil, yaxşılıq yenəmək.
Azmeyrin sabah kadar kurtarabilirsin. Sabah kadar kurtarabilirsin. Tekem deyin abi son kadar. Ne te? Tekem ona göre ha. Ne tersin ha? Olabilir beçen sabahlarım özüme kömek ettim. Herkes pazar ha bağlayıp. İnşallah. Betonun ha, inşallah. İnşallah Allah özleyen məsləhət. Hava sordu ya ne? Betonun test vermek lazım ki. Ha yok inşallah səhər kurtararak inşallah. Beşinci doğum günümüz. Ben az önce gördüğünüz gibi burada da sıvak atılması için beton hazırlanmıştı. Böyle şekilde. Zarem yorulmayasın. Sağ ol. Kala görme Zarem. Eğik altıya kursa Zarem. Kaçam. Eğik altıya kursa. He. Zahir bir tane de varımızı atamı kapına düzeldin. Buramı? He. Geç çıkışa rahat olsun. Ne problem yok. Al tut. Çabla. Bir de kırıklık koy da. Burada da taklatalım. Şimdi ben birinci yerde eğer bir şey yapayım da bir şey. Bir kalıp öldü. Yavaş yavaş her işte yaşanat. Tipli kaldıracağı da bu muhasireşmeye kalmış. Düz değilim düz değil. Muhasir, muhasir. Her evden kişisine nasıl geliyorsun emmi? Hay solda bak böyle lazımdır. Düzdür o. Ha Zahir, şimdi tahtalarımız var. Bir bak, döşeceği burada bir tane dikimiz var. Onda tamam mı? Tamam. Tamam. Onu da gel. Say sözü bu. Ama yine bağlı değil mi? Ağzını ha? Aklını yedik, tamam. He. 6 tane oldu, aldı. Şu parmağını da aldı. Geçen de bunu 5 yere, 6 yere. Almadı. Yem değil. Kardeş, bak bu oldu buranın neye kaldı. Düz. Sen, şimdi buradan birazdan tahta varacak. Şimdi buna lazım, boş yere lazımdır. Esas kadar. Buradan çoğundan tahtalar verin, buradan sağ olun içeri. He. Sen yani ona zulüm çekir. Salam emmi, hoş geldin galib emmi. Sağ ol kadın, sağ ol. Allah köməyin. Çok sağ ol emmi, hoş geldin. Sağ ol ki, gelip Arif emmiye mənəvi fiziki kömək etsin. Çok sağ ol. Allah xeyir versin. Allah köməkləri olsun. Gene de deyirəm. Yani bizim kət cəmatın hamısının borcudur. Şu nə ola birbirinə kömək eləmək. Düz deyəm. Eybiş görə. Nə tutmaz vəzifədən düşmürsən aşağı, nə vəzifəyə qalmırsan. Düz deyəm. İnsanlıq borcunu yerinə yetir. Düz deyəm. Yaxşılıq etsin də özünsün yaxşılıq etsin. Ay qardaş, səhər mən nə bilirəm mənim başıma nə iş gələ bilər. Bəcə səhər bu kişi gəlir mənim elə nəyimsə bir yardımçı olacaq. Düz deyəm, düzdür. Bu da olacak da bizim kestçi olacak, sakin olacak. Yani kendiniz... Yani böyle bir insana, ben on yoldaşını gördüm, Allah kürəyim dağılır. Allah köməyin olsun. Şimdi vaxt gələr on yoldaş da sağalar. İnşallah, inşallah. Ve səhhəti düzələr. Yazılırsa hamımız zarı deyik.
Hamısı kasıb olur yani. Valla kasıb iki cürdür. Biri var kasıb olasan ürəyin böyük olar. Nice olur. Biri var kasıb olasan ürəyin daş olar. Ürəyin xain olar. Elə xain kasıblar çoxdur. Düz lan yani. İstəməyənlər çoxdur. Mən yani bu işdə bizim təcrübəmiz var. Şimdi azdan çoxdan biz böyüyük. Yani bir insanlar olacaq da, sataşacaq da, deyəcək ki, Şəhər müəllim səhv görür, biri deyəcək düz görür. Düz, amma bunu işi başa düşən adam bambaşqa şeydir ki, yani bu... Elə belə iş görmür. Ay bala, sən cibindən pul vermişsin. Aysa. Bir şey eləmişsin. Cəmaat bu cür iş görür, sən onu zada qoğursan. Ey, belə işlər ayam bu. Haa, yox, yox, qazanamdır. Get da, mən durmuşam öyümdə. Bana bir 100 maaş pul versin. Nasıl? Mən gev işləməsəm, maaş pul var. Düzdən. O, yeşən gəlsin, mənə 100 maaş pul versin. Görüm, verir, vermir. Nəyə görə? Ha, bu rahiyyədir bu, yardımcıdır bu. Elə hər adama yeşən pul paylasa, bu işin hamısını da görə bilməz, axı. Düzdən mi? Bunu da göndərənlər var, göndərənlərin də Allah canını sağ eləsin. Amin, amin. Allah min əvəzini versin onlara. Amin, amin. Bu elə bir iş görür, deyir. Niyyətləri var, Allah qalı qəbul eləsin. Allah onlara deyilmək. Evdə şimdi çirik 40 nəfər çağırır kömək. Düzdən. Qədən əmgək bana kömək, o deyir gəlirlər, bu deyir gəlirlər. Bu deyir, şükür Allah, görsən bak 5-6 gündür, bir həftənin işidir də bu. Düzdən bəli, bir həftənin işidir, 10 gün işidir. Bir vuruldu, içi işlənir, sıvanır, günü öyrə qazılıyıb. Burada nə lazımdır ki? Çörək verdik. Hədə. Çörək, çörək. Yəni, hər bir kəs ki, yaxşı köməkləsə, yaxşıcaq isə gözəl olar da. Ha, bən nədə? İnsana nə lazımdır həyatda buna? Buna bir dəqiqə ev, şərait. Düzdən. Başını yığa, ailəsini yığa dolana. Kəs zamanda yaxşı olsa biz özümüz. Bildik olaraq. Yəni, dəstək olmalı. Yıxılanın ayağı durğuzma lazımdır. Bənəsər, bənəsər qazanır. Yıxılana balta çalan çox olur. Düz dayan mı? Balçadan çox olur. Az yaşımız yoxdur. Bəlkə də dəyəcə deyərlər ki, bu eşəm məlumdə bəlkə də öz xeyri üçün işləyir. Onu da deyəcək. Hamısını sınamaq. Hamısını sınamaq lazım. Hamısını. Hamı da göz tərəzidir qardaş. Əlbəttə, ilən göz tərəzidir. Haa, ben öyle. Deməliyəm, yaxşı iş görsən ki, səni pis deyirlər, səni istəmirlər. Neynəsən də səni pis deyirlər? Ayısı var. Neynəsən, desən ki, mənim pis deyirlər. Laf burada siz, atabala, villatı isəniz deyirlər. Gənə pis deyirlər, deyirlər burada bundan xeyri var ki. Burada nəsə var ki, bu həlat. Çünki bu millətin çoxunun qanında var. Yenir, yenir, yenir. Allahım yaxşılar deməsin. Amin Allah. Amin. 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 Allah o qürbətdə olanlarımıza can sağlığı versin. Allah Taala onların ömrünü uzun eləsin. Allah Taala onların balalarına dəyməsin. Neşe müəllimə dəyməsin. Amin Allah. Amin. Ruslan eləsən yaxşı. Çox sağ ol. Allah sizə dəyməsin. Gözünə çıraq eləsin. Allah sizin də könlünüz insaf alsın. Yaxşı da görsünlər. Şərt o deyil, ayma pulla yardım edirsən. Adi bir gözəl sözün. Hə, heç yox, pul. Pul məsələ, pulla heç nə ölçülmür. Düz ayma, düz. Hara fransak var, hara fransak. 2 metr yer apar. Axırımız qara tor var. Valla deyil, bunu gün öyrəsinin yerində məsələsini deyil. O boyda yerdə 200 nəfər basırlar. Düz. Nə lazımdır, bu xainlıq, bu millətdə.
yaraşmayan, bizim millətə yaraşmayan hərəkət idi bu. Allahımdır. Mən inanmırdım ki, kətdə burada yolsanına o hərəkət eləməyir. Olmaz. Olmaz. Allah yaxşılar qorusun ayım. Allah. Amin. Amin ay dedə. Mən hələ 50-60 başlı bir gün vardı, 60-a haqlıydım. Mən hələ heç kim dəyənməz ki, bağlı kişi nəyəsə çağırdım gəlmə. İş götürüb işləyir. Mən bu günə qədər sakit Elgünlə işləyib, sizə qurban olun. Gündən mövzu tamam başladı, əzizim. Gəlin dəstək olalım Zeynəb bibiyə. Gözəl, gözəl, bax bu iş əla işdir. Sağ olsun, Qabil əmi var olsun, əzizlərim. Həqiqətən Qabil əmiyə halal olsun. Sağ ol, ayır. Allah sənin oğlunu gözünə sıra ver. Amin Allah, amin, amin. Sarıyeta var mı? Başlarda yoxdur. Başlarda yoxdur. Bilmirəm. Onun evi yok yalnız. Ne kadar gelir geçsin, onsa canlı uzun gidecek. Dünen yok uydu canlı. Dünen yok uydu. Ben de uzasa yemizim ayakı kurulur. Bir tane karandaş yatırayım, tekli etmeyeceğiz. Vurdun aşağıda yoksa? Aşağıdaki böyük olmalı biraz. Ne der? Aşağıdaki biraz böyük olmalı. Gel, gel. Bağrının başı yıkılıp beri. Geldim, geldim. Alasın abi. Alalım bunu kalpten. Şöyle böyle. Aşağıda. Şunu üstünden vuracağım yere. Aşağıda ter değilsin. Baş yıkılır. Baş yıkılır. Aşağında hündür olmalı deysen. He he aşağında. Et döştüğü var. Bunda cibin zırhtır. Şöyle doldurur. Çox yıxıcılar, ev dayı, hava gördüklara yıxıldı. Bazı ev görsənə də göstərir. Hocam, bu nevə göstərir? Hoppa, pazarımın büyüklüyü budur. Bazı bursa, gel bana şey. Gel bana gel. Bana bak. Bak düzlüyü budur. Aşağıdan biraz da bursam güzel. Hocam, ustaya sen söyledin, əmi. Hangi? Geçek gibi. O böğrenin de varım sıra azı. Gel lan. Gel lan mobüsü şunca. Peşlattık böyle. O böğrenin iki tane doktoru varım gel. Kaç. Kışın. Yakşı değil galiba. Valla yakşıdır.
Niye vurursan ki onu? Onu buradan ki hem kendini çekecek hem de ki... Burada da aldım buradan mı? Yok, proga çıkmasın da. Neyi gösterdim bize neyi kalın? Ha, börne söküyor, tamam. Ha, hem börne söküyor. Hem ipal çıkır mı ama rahat olacak. Cet profili yokla gör bunu. Gölletel çıkmır ki profil gör. Söyce gör profil çıkır. Lazerde düz gösterir mi bak bu gege profili? Vay profil sen de kalmakta gidi ya. O divarda yerdi ya. Tüpün başına geç göğe tüpünler içsin de başına. Yakından bak gör ben onu da tüpünü görürüm. O sirkelenmesin. Hə, gət görüm. O belə qaytaracaq geri. Acı qaytar. Hoppa, saxla belə. Saxla. Düz içində kəlləsindədir. Qəşək. Bombaşı. Keçdi ora. Buranın divarına baxın görün nə qədər əyilib, qalxıb. Bir dənə mumma bir. Ha burada da aşağıda. Ha burada da yıkalım. Ne çantı taş idi burada? Ha pencere kapının başında taş taşı. Buradan kurum böyle. Tren meşe teriyle çatır eyle mi? Onu da buradan vuracağım. Yok sen ona kurdun niye sonra? Aşağı taş taş nesi dedi? 1, 2, 3, 4 2, 4. taşın başı. 3, 4. taşın başı. Bunu indi abi bir tane böyle düzgün tutardım bir şey diyerdik ya. Aşağıya geçersin hocam gör musun? Vıracağım iyi vurma onu demir abi. Karandaşla kaç koy düz vurum da. Heh! Yok hiç bir problem yok. Yine suya hava yakışır sabaha. Sabahın için suya havadır. Bir de lazer gösterir sana. Yok lazer götür. Al karandaşla. Ben durun. Hocam bizim de hazır okullar var. Gətirə batmışlar gətirəm. 75 dan. Ayda xanım, Ayda xanım. Xanım, xanım. Deməli 4-cü daşın baş tərəfi. Başı da yığaq, ayağı da yığaq. Niye ayağı da yığım da biraz? Baş gitmelidir biraz. Bu biraz da girsin. Benim gitmeye ziyan yok zaten. Yaxşıdır, yoklu görür müydü? Gitmeye ziyan yok değil mi? Bana falsı sattım olmuyor. Biraz da vursam da yaxşı olur. Bir çeşe ver. Hoppa yoklu görüm. Yok benim de. Esas olsun ki direnmezsin bize zahir. Yakşı oldu. Yakşıdı ha. Kaç böğrenini de vurayım. Thank you.
Biraz yukarını çek mağa tərəf. Acca. Hoppa saxla. Bu acaza gitmeli içeri. Yaxşı bakıyor. Milli söhbəti var. Yok yok düzdür düzdür beyler düzdür düzdür. Düzdür. Geçin kızıl kimi. Ay sen. Yaralı parmağıma vurdum ben sen. Say, yokuna gör. Profil çıkmır kim ondan. Gör söykenir geçer rahat. Kaldı yukarı yendi gör. Problem yok ki nere. Kaldı yukarı. Bir de aç yukarı. Geçek. Yaxşıdır götür. Bu üçüncü hazır. Üçlərin hamısını hazır ya sabah araları vurarak yaxşı. Burada. Birini de buradan vurar. Bu divarı yoxla gör hansı səbəbi yıxılır. Şimdi kaç hala bildim bence. Elə o lazer çəhbəri lazer tuşuyla vurayım. Çəhbəri xət koy. Çek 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 kapıya tel. Çek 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 çek. Biraz da. Hoppa yaxşıdır belə. Belə yaxşıdır. Dostum burada biraz geri düşür bu palavin kardeşim. Ne oldu? Ha orada bir de çeksin. Ha. Ha. Gel gidi de çek. Gel adamı. Sevmişim. Oradan geldim. Çek tane gel. Çek kablo dördün var. Ha? Kablo dördün de kablo. Oradan gel de başlayacağız. Ha, burada Hadi zara gelme. Ne? Hamut yatıyor. Yok, zaman kuraklar ha.